Aleyküm hardayam Sultepet Səgəsəbəsindən bir dənə təzə ev çıxıb. 5 sotdan çoxdur. Ya bir də evdən tanış olaq. Şəxsi tikili evdir. 2014-də tikilib. Ya həyəti baxın çox genişdir. Evin özü də genişdir. Haradasa 3 belə, 2 də belə, haradasa 5 otaqdır da demək olar ki. O bir dənə baxın. Qiyməti də münasib qiymətdir. Marşrut düz yanından keçir. Qazı, suyu, işığı hamısı var. Ya həyətinə baxın. Of, böyür başına fırlana bilirsən evi. Nə qədər istəsən fırlan. Baxın, arxa tərəfindən də püz. Buram qəşə bağ kimi, ya nəsə saxlamaq üçün, toxuda saxlamaq üçün gözəl variantdır. Gəldi bir dənə burada. Ev kürsülüdür, qoşadaşdır. Yəni, bir evdə axtardığın çox şey bu evdə tapa bilərsin. Qiyməti də münasibdir. Qiymətini də deyəcəm. Bir dənə evdən tanış olaq. Elə bir 3 otaq təmirlidir. 2 otaq təmirsiz. O bir dənə buradan gələk. Çıxartdı. Bu hamısı tam təmirdir bu. Təmir. Bu da hamısı elə tam təmirdir. Aksesuarlar yad hamısı yerindədir. Kombisinə kimi hər şey var. Qiyməti də münasibdir. Qiymətini deyəcəm. Bak, koridor sistemli evdir. Baba gəldin. Gəldin. Burada bir dənə solda kuxnamızdır. Mətbəx. Yəni, mətbəx mövbeli yaxşılardandır. Evin üstündə qalacaq. Pəncərələr açıq qalacaq var. Kombi var. Ot kimidir bu dəqiqə işləyir. Buradan gəldi. Bir dənə də yataq otağımız buradadır. Ya, bunun da ölçüləri normaldır. Bak, pəncərələr hamısı öz əyətinə baxır. Qoşadaşdır. Qiyməti nə münasibdir? İndi qiymətini deyirəm. Koridorda da radiatorumuz var. Qiyməti 40 yox, 50 yox, 60 yox, yox. 51 min manata. 51 minə. Elə bu qutarmıyor. Va, evin yarısı da orada qalır. Gedək onunla tanış olaq. Va, bu zalımızdır. Ölçülər normaldır. A boya çıxıb bir dənə boy lazımdır. Bir dənə boy. Gedək bir dənə o bursa təmirsiz otaqlardan da tanış olaq. Da. Təzə qapıların yeni. Buradan gəldik. Burada da qabaq balkonlu balkon kimi yaradıb. Yəni istəyib ki, böyük olsun da, prosto çatdıra bilməyib pulun. Və buram balkondur. Qəşək, düzəltdim balkonu burada. Gəldin, sağda bir dənə detsk otağındır. Ya kukuna kimi elə, ya ayrıca kod elə. İki dənə ailə içində gözəl variantdır. Baxın, yeri qupquru, yəni buralar quraqlıq yeri. Və yağışda gəlmişəm çəkmə. Amma baxın, yer qupqurudur. Yəni, çünki burada quraqlıqdır. Bax, qoşadaşdır, baxın, hər tərəf. 2 dənə də, 3 dənə də burada otaqdır. 3, 2 belə, 5 dənə otaqdır ümumilikdə. Qiymətinə görə gözəl variantdır. Əlaqə saxlayın, yoluna qoyun, sağ olun, fazla.